Mariflənmək üçün ən gözəl vasitə mütaliə etməkdir. Məhz bu məqsədlə də şəhərdə vaxtaşırı kitab yarmarkaları təşkil olur. Sabir bağında keçirilən endirimli kitab yarmarkası kampaniyasında da yeni nəşir kitablar oxuculara təqdim olunur. Hətta kitabları 1 manatdan başlayan qiymətlərlə də əldə eləmək mümkündür. Az pulla böyük sərvət əldə etmək istəyirsənsə kitab al deyirlər. Burada həqiqətən də kitabları az pulla əldə etmək mümkündür, çünki yarmarkada bütün kitablara endirim şamil olunur. Yarmarkada kitabsevərlər üçün əla fürsət yaradılıb. Həm beynini, həm də şəxsi kitabxananı zənginləşdirmək istəyənlər bura üst tuta bilərlər. Düzü kitabların əksəriyyəti məndə var. Mənim özüm evdə zəngin kitabxanam var. 41-ci ilin nəşrindən tutmuş müasir kitablara kimi. Çox vaxtlar mən axır son illər fikirləşirəm ki, məsələn, daha çox publisistikada da, bədii əsərlər onsuz da evdə də var. Hər halda bugün kitab almalıyam. Yarmarkada fərqli dillərdə 2000-dən çox kitab təqdim olunur. Bu zənginlik hətta turistlərin də diqqətini cəlb edib. Nəpəsişəl knyizni vıstavki. Kitab sərgilərini ziyarət etməmişdim. Möhtəşəm nəşirlər görürəm. Fərqli dillərdə kitablar görürəm. Nəyi axtardımsa tapdım. Məndə, məsələn, Əli və Nino kitabı var, rus dilində. Çox istəyirdim, ingilis və Azərbaycan dilində də olsun. Tapdım. Nə qədər istəyirsən, onlayn oxumaq olar. Amma bu kitabla olan təmas, hansı ki onu götürüb vərəkləyirsən, bu xüsusi münasibətdir. Mən sadəcə xoşbəxtəm ki, axtardıqlarımı tapdım. 8 kitab aldım bugün. Həm sakinlərin mənalı istirahətini təmin edən, həm də kitabı təbliğ edən belə yarmarkalar hər həftə sonu 3 gün şəhərin müxtəlif parklarında təşkil olunacaq. 1 manatdan başlayaraq, deyək ki, müxtəlif qiymətlərə siz burada kitabları görə bilərsiniz. Tələbələr də, gənclər də bu fürsətdən yararlana bilərlər. Təqribən 2000-dən çox adda kitab var və hər birindən 5-10 sayda kitabdır. Kitablar müxtəlif janr və mövzulara əhatə etməklə yanaşı, həm də hər yaşa aid oxucular üçün nəzərdə tutulub. Elmira Seyfəddin qızı Fuad Atakişiyev, İTV Xəbər.